Xanımlar və cənablar, hörmətli televiziya tamaşaçıları. Hər vaxtınız xeyir olsun, muğam həvəskarları. Əziz dostlar, Azərbaycan televiziyası və radiosu Mədəniyyət kanalı vasitəsilə canlı yayımlanıb 8-ci Muğam televiziya müsabiqəsinin növbəti dinləmələrinə sizinlə bərabər toplaşmışıq. Biz 2 gün əvvəl ilk qrupa daxil olan gənclərin ifasında təsnifləri eşitdik, maraqlı ifalar təqdim olundu. Bugün isə 2-ci qrupun dinləmələrini eşidəcəyik. Bəli, Natavanın da qeyd etdiyi kimi bugün 2-ci qrupa daxil olan gənc xanəndələri dinləyəcəyik və onların ifalarında biz təsniflərimizdən, əlbəttə ki, muğamlarımızdan zövq alacağıq. Təsniflər muğam dəstgahlarının bəzəyidir, yaraşığıdır. Təsniflər dinləyici ilə ifaçı arasında özünə məxsus xüsusi bir ünsiyyət qurur. Azərbaycan təsnifləri məzmun və forması, emosional təsir gücü ifa olunan muğam parçasına sanki bir körpə açır. Dinləyicidə ayrıca bir ovqat yaradır. Eyni zamanda məhz bu ovqatı yaratmağı bacaran ifaçı artıq dinləyicilərin, tamaşaçıların ürəyinə yol açmış olur. Gənc xanəndələri sizə təqdim etməzdən əvvəl nəzərinizə çatdırırıq ki, xanəndələrin ifası 10 ballıq sistemlə qiymətləndirilir ənənəvi olaraq və bugün, yəni ikinci qrupa daxil olan ifaçıları da biz dinləyəndən sonra ümumi ballar toplanacaq və ən az bal toplayan iştirakçı müsabiqədə çıxışını dayandıracaq. Bu axşam müəyyən edilmiş iştirakçılar artıq gözləmə otağındadırlar. Onlar öz ifa sıralarının intizarındadırlar. Biz onlara əlbəttə ki, hamılıqla uğurlar arzulayırıq. Bizi Azərbaycan Televiziyası və Mədəniyyət kanalını eləcə də bu zalda əyləşib izləyən tamaşaçılarımız əminik ki, bugünkü proqramımızdan da zövq alacaqsınız. Hörmətli muğamsevərlər, əziz televiziya tamaşaçıları, bir məqamı xüsusi vurgulamaq istəyirik ki, 44 günlük vətən müharibəsi dövründə Azərbaycan televiziyası əməkdaşları sırasında olanlarımız həmən vətən müharibəsində böyük qəhrəmanlıqla vuruşub, şücaət göstəriblər, ölkə başçısının sərəncamı ilə müxtəlif medallarla təltif ediliblər. Bugünkü televiziya muğam müsabiqəsinin məhz bu axşamki fəxri qonaqları Azərbaycan televiziyasının vətən müharibəsi iştirakçılarıdır ki, sizin alqışlarınızla onları salamlayırıq. Çox təşəkkür edirik, çox təşəkkür edirik. Bir məqamı xüsusi vurgulayaq ki, bir əməkdaşımız isə, müharibə iştirakçısı olan əməkdaşımız isə, baxın, yaxın planda olan kameranın arxasındadır. Mən digər operatorumuzdan xahiş edərdim ki, onu da tamaşaçılarımızın diqqətinə çatdırsın, nemətdir. Təşəkkür edirik. Məhz Muğam televiziya müsabiqəsini evlərinizə gətirən, uzaq məsafələri sizə yaxınlaşdıran əməkdaşlarımızdan biri idi ki, alqışlarınız üçün təşəkkür edirik. Natıvan, amma bir məqamda qeyd edək ki, əməkdaşımız olmayan digər qazilərimiz də buradadır. Bax, bir alqış da elə onlar üçün olsun, xahiş edirik. Xoş gəlmişsiniz. Çox sağ olun. Xoş gəlmişsiniz sizlə. Və əlbəttə ki, biz sizin hər birinizə can sağlığı işlərinizdə uğurlar arzulayaraq müsabiqəmizin işinə davam edəcəyik. İndi isə mən və həmkarım böyük məmnuniyyət hissi ilə bizim dəyəri sənətkarlarımızı, yəni münsiflərimizi təqdim edirik. Xalq artisti Arif Babayev. Xalq artisti Səkinə xanım İsmailova. Xalq artisti Sərdar Fərəcov. Xalq artisti Mələk xanım Əyyubova. Xalq artisti Mənsum İbrahimov. Xalq artisti Nəzakət Teymurova. Xalq artisti Teyyub Aslanov. Əməkdar artist Fərqanə Qasımova. Muğam televiziya müsabiqəsi layihəsinin icraçısı Azərbaycan Yazıçılar Birliyinin katibi İlqar Fəhmi. Təşəkkür edirik. Müsiflərimizə də uğurlar arzulayırıq bugünkü dinləmələrdə. Və bir məqamı da nəzərinizə çatdırmaq istəyirəm. Hörmətli tamaşaçılar, bizim az yaşlı qrupuna daxil olan ifaçılar bugün öz ifalarında yenə də xalq mahnılarını təqdim edəcəklər. Digər gənclərimiz isə artıq təsniflərə keçiblər. Bəli. Hər kəsə uğurlar arzulayırıq. Təşəkkür edirik. Natavan, mən artıq gedim gözləm otağına ənənəvi olaraq və bir qədər sonra oradan gələcək olan gənc xanəndələri sizə təqdim edəcəm. Uğurlar. Biz də öz növbəmizdə
həmkarım Mümtaza və eyni zamanda bugün ifa edəcək gənclərə uğurlar diləyirik. Və əziz müğamsevərlər, bugün keyfalar boyunca bizim gənclərimizi müşahidə edəcək musiqiçiləri böyük məmnuniyyətlə sizin diqqətinizə çatdırmaq, onları təqdim etmək istəyirəm. Tarda müşahidə edir Rüstəm Müslümov. Kəmançada Elnur Salahov. Nağarada Səyavuş Kərimov. Qanunda Aysu Sadıqova. Udda Vətən Müharibəsi qazisi İdris Hüseynov. Beləliklə, hörmətli tamaşaçılar, Heydər Əliyev Fondunun Mədəniyyət Nazirliyinin Azərbaycan Televiziyasının birgə təşkilatçılığı ilə keçirilən 8-ci Muğam Televiziya müsabiqəsi növbəti dinləmələrinə başlayır. Balabanda Adil Müslümovu təqdim etməmişdik. Məmnuniyyətlə təqdim edirik. Təşəkkür edirik, əziz tamaşaçılar. Və artıq vaxt çatdı, gözləmə otağına bağlanıb ilk iddiaçının adını eşitməyə və onu səhnəyə dəvət etməyə. Mümtaz, buyurun, söz sizdə. Çox sağ olun, Natıvan. Bəli, artıq ilk iştirakçı, özü də az yaşlı bir iştirakçı yanımdadır. Biz indi onu da tanıyacaq. Axşamınız xeyir olsun. Özünüzü təqdim edə zəhmət olmasa. Hər kəsin axşamı xeyir olsun. Mən Əlzadə Məhəmməd. Öncəliklə, dəyərli musiflərimizi və tamaşaçılarımızı salamlayıram. Məhəmməd, hansı bölgəmizdən bizim müsabiqənin final mərhələsinə bizim dəyərli musiflərimiz sizi seçib? Bərdə rayonundan qatılmışam, əslən Ağdamlıyam. Çox gözəl. Bəs ilk ifanızdır. Nə ifa edəcəksiniz? Sevgilim xalq mahnısı. Uğurlar arzuluruq sizə. Buyurun səhnəyə alqışlarla. Thank you.
Məhəmməd Əlizadənin ifasını eşitdik. Müsliflər heyəti üzvlərinə söz verəcək. Arif müəllim, buyurun. Axşamı xeyir olsun, hörmətli qonaqlar, hörmətli qazilər, əzizlərimiz. Bugün doğrudan da gözəl bir gündür. Bu günlərə təsadüf olunur, həm qələbə, həm müsabiqələr. İnsan xoş günləri gördükcə yaşaya bilir. Allah şükür, ölkəmiz yaxşı. Bayrağımız yüksəklikdə, canımız sağ yaşayırıq. Sağ olun, var olun. O ki, qaldı Məhəmmədə. Məhəmməd yaxşıdır, gələcəyin xanəndəsidir. Şükür Allah, indi belə ki, bizim bax bu xalq mahnıları ki var, bu keçmiş xanəndələrin düzəltdiyi mahnılardır. Bunlar belə-belə yığılıb gəlib olub xalq mahnısı. Muğamımıza bağlı mahnılardır bunlar. Ölməz mahnılardır bunlar. Çox qəşəng oxudu Məhəmməd onu. Gözəl oxudu. Gələcəyin yaxşı xanəndəsi olacaq. Necə var uşaqdır hələ? Yaxşı olacaq. Ona 8 verirəm. Təşəkkür edirik. Arif müəllim 8 bal təqdim etdi. Səkinə xanım, buyurun. Axşamınız xeyir olsun. Məhəmməd oradan da çox gözəl çıxış elədi. Yəni, düzgün yolda, düzgün istiqamətdədir. Görünür ki, onun müəllimləri də onu çox düzgün istiqamətləndirir. Seçimi də gözəl idi, gözəl mahnı oxudu. Ona baxmayaraq ki, az oxunan və çətin bir xalq mahnısı idi. Hətta Şahnaz Muğamı da ifa elədi. Yəni, uğurlu çıxışdır. Təbrik edirəm, Məhəmməd. 8 bal. Təşəkkür edirik. Səkinə xanım, zəhmət olmasa təqdim edin. Kameralar görmədi, tərs idi. Təşəkkür edirik. Mənsum müəllim, buyurun. Mən də hər kəs salamlayıram. Həm dəyərli tamaşaçılarımız, həm zalda yerləşən dəyərli insanların hər biri. Məhəmməd Bərdədə çox gözəl bir Osmanlı oxumuşdu bizim üçün. Çox ürəkli bir ifasıdır. Mən inanıram ki, Arif müəllim çox düzgün qeyd elədi ki, mən Məhəmmədin gələcəyinə inanıram. Onun gözəl müəllimi var, elə Bərdədən deyil, Nahtəvan xanımdır. Uğur olsun ki, bax belə uşaqları hazırlayır. Bilirsiniz, bu azyaşlı uşaqların muğam oxuması bizim muğamımızın uğurudur. Bax, bunlar bizim muğamımızın sabahıdır, gələcəyidir. Biz bax, bugündən bu növrəni qoymalıyıq. Çox sağ ol, Məhəmməd. 8. Təşəkkür edirik, Mənsum müəllim. Sərdar müəllim, buyurun. Məhəmmədin ifası çox gözəl təsir bağışlayır. Ürəklidir, baxmayaraq ki, yaşı azdır, ancaq muğamı gözəl duyur, təsnifi, xalq mahnısını gözəl duyur və bütün qəlbi ilə oxuyur. Ən vacib odur ki, o yaradıcılıqda bunu həmişə öndə tutsun, bütün qəlbi ilə ifanın içində idi. İnşallah onun gələcəyini biz parlaq görmək istəyirik. Mən də 8 ilə qiymətləyirəm. Təşəkkür edirik. Mələk xanım, buyurun. Axşamınız xeyirli olsun. Dəyərli muğamsevərlərimiz, çox rahat bir çıxış elədi, cəsarətli olmağı ifasından biləndi. Doğrudan da ən çətin bir mahnıdır. Zil diapazonda oxunur və elə oradan da Şahnaz muğamı təbii ki, yorur. Amma yorulmadı. Yəni, kiçik yaşların olmağına baxmayaraq, çox cəsarətlə ifa elədi. Mən də bugün 8 balla qiymətləndirirəm. Təşəkkür edirik. Fərqanə xanım, buyurun. Bu muğam ocağında əyləşən tamaşaçıları və sənətkarlarımızı salamlayıram. Mən şərhsiz artıq müsiflər heyəti öz gözəl sözlərini dedi. Sadəcə bunu deyirəm, oxuyurdu Keçəçi oğlu Məhəmməd. Sənə 8. Təbrik edirəm. Təşəkkür edirik. Nəzakət xanım, buyurun. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları və muğamsevərlər. Mən deyərdim ki, Məhəmməd Bərdədə o qədər gözəl ifa etdi ki, heyran elədim bizi, Məhəmməd. Və bu gündə sükanı belə saxlayıb, uğurlar arzulayıram sənə. Bu günlərə 8. Təşəkkür edirik. Teyyub müəllim, buyurun. Axşamınız xeyir olsun, hər kəsi salamlayıram mən də. Məhəmməd deməli
Bu xalq mahnısı elə bil ki, sən səsin üçün biçilib, boğazın üçün biçilib, Allah saxlasın səni. Baxın, Mənsur Məmlə Gözəl dedi, yəni bu yaşda bu bizim muğamımızın uğurudur. İndi bir kəlmə deyim ki, hərdən görürsən, indi biz məclislərdə və yaxud da başqa yerlərdə çox oluruq tədbirlərdə. Elə bir adam rast gəlir ki, görürsən, yaşı da maşallah var, amma görürsən ki, muğama qarşı laqeyddir. Necə sevməmək olaraq bunu? Bax, bu yaşda bu uşaq bax, necə duyur? Duyumu yerində, muğam oxumağı yerində, zəngüləsi yerində. Halal olsun, eşq olsun sənə deyirəm. Maşallah, uğurların bol olsun. 8 bal, təşəkkür edirik. İlqar müəllim, buyurun. Mən də bütün qonaqlarımızı zaldakı və efir qarşısında dünyanın hər yerində muğam müsabiqəsini izləyən muğam sevərləri salamlayıram və əslində mənim xoşuma gələn Məhəmmədin ifasında həm seçimlərdə, həm burada rahatlığı idi. Və çox maraqlı bir məqam var ki, mən neçə vaxtda uşaqlara fikir veririk, az yaşlı qrupa. Onlar elə bir böyük qrupdan daha sərbəstdirlər. Bilmirəm, bəzən məsuliyyəti tam dərk eləməmək insanda qəribə bir rahatlıq yaranır. Böyük qrup ki, tam dərk edir o məsuliyyəti və biraz görsən, gərginlik tutur. Və arzu edirəm ki, sona qədər bu cür sərbəst, rahat tərzdə, həyəcanlanmadan, elə bir ki, məktəbdə, evdə oxuyurmuş kimi sərbəst tərzdə ifavı davam elətdirəsən. Təşəkkür edirəm. 8 bal İlqar müəllim təqdim etdi. Təşəkkür edirik. Ümumilikdə Məhəmməd Əlizadə bugünkü ifasına görə Münsiflər Heyəti üzvləri tərəfindən 72 balla qiymətləndirildi. Sizi gözləmə otağına yola salırıq. Uğurlar arzulayırıq. Və əlbəttə ki, vaxt itirmədən növbəti iddiaçını, ifaçını səhnəyə dəvət etmək üçün sözü gözləmə otağına həmkarım Mümtazə verirəm. Mümtaz, növbəti iştirakçımızla bizi siz tanış edəcəksiniz. Bəli, Natavan, çox sağ olun. Sonuncu az yaşlı iştirakçındır. Yanımdadır, onu da tanıyacaq. Axşamınız xeyir olsun. Siz də özünüzü təqdim edin. Salam, hər vaxtınız xeyir. Hamını salamlayıram. Mən Səlim Əliyev, əslən Goranboy rayonundanam, ancaq Gəncə şəhərindən qatılmışam. Səlim, nə ifa edəcəksən bugün? Xalq mahnısı Laylay. Uğurlar arzulayırıq sizə. Buyurun, nəsə deyirdiniz? Çox sağ olun, sizlərə də xoş dinləmələr. Uğurlar, buyurun səhnəyə.
Yaşlılar qrupuna daxil olan Səlim Əliyev ifasını təqdim etdi. Səkinə xanım, buyurun, sizə eşidək. Bizim balalarımız bir-birindən gözəl çıxış eləyirlər. Ancaq uğurlar arzu eləyirəm, 8 bal. Təşəkkür edirik. Mənsum müəllim, buyurun. Səlimin oxuduğu Laylay bizim ustadımız, aqsaqqalımız Arı müəllimin repertuarındandır. Allah Arı müəllimə can sağlığı versin ki... Həm muğamın sözləri, həm də mahnı əlbəttə ki, çox ürəkli ifaçıdır. Səlim də mənim çox xoşuma gəldi və inanıram ki, növbəti həftələr daha yaxşı ifalar göstərəcək. 8 bal, təşəkkür edirik. Mələk xanım, buyurun. 8 bal, təşəkkür edirik. Nəzakət xanım, buyurun. 8 bal təqdim etdi Nəzakət xanım da. Fərqanə xanım, buyurun. Maşallah, Səlim. Yəni, bu uşaqlara hansısa bir... qəbahəti demək, yəni onların səhvlərini demək lazım deyil bugün. Mən belə görürəm. Çünki baxırıq ki, bu yaşlı uşaqlar indi həyətə top-top oynayırlar və yaxud hansısa bir oyun dalayacaq. Ancaq bu uşaqlar isə bugün səhnədə öz tamaşaçılarını sevindirirlər, alqışları qazanırlar. Mən onları təbrik edirəm və Səlim, sənə daha da bol-bol uğurlar arzulayıram. 8. Təşəkkür edirik. Sərdar müəllim, buyurun. 8 bal. Təşəkkür edirik, Teyyub müəllim. 8 bal təqdim etdi Arif müəllim. İlqar müəllim 8 bal təqdim etdi. Arif müəllim 8 bal. Ümumilikdə Səlim Əliyev bugünkü ifasına görə münsiflər heyəti üzvləri tərəfindən 72 balla qiymətləndirildi. Sizi gözləmə otağına yola salırıq. Hörmətli muğamsevərlər, əziz televiziya tamaşaçıları, biz vaxt itirmədən yenə də gözləmə otağına bağlanırıq və sözü həmkarım Mümtaza verirəm. Mümtaz, buyurun. Çox sağ olun. Natəvan böyük qrupa daxil olan gənc xanəndə Sabir Hüseynov yanımdadır. Nə ifa edəcək? Özündən soruşacağıq əlbəttə. Sabir, axşamınız xeyir. Buyurun. Axşamınız xeyirli olsun. Mən də dəyərli münsiflər heyətimizi və dəyərli tamaşaçılarımızı salamlayıram ürəkdən. İnşallah rast təsnifi ifa edəcəm. Uğurlar arzu oluyuruq. Buyurun səhnəyə. Thank you.
Derman kimidir? Onsuz alemde bu alem mene zindan kimidir? Onu da onu dar derdi gemiyi kim eşider musigini? Sanki dünya yozamayan Bağ Gülistan Sevirəm musiqini, sevgili canan kimidir? Para kaman çaya bax, naləsi bülbül kimi gülzarı tutub, gül fərağında yoda Hal perişan kimidir bəxtəvər kimsədir o Həlqi ki var musiqisi yaman Deyəcəksən ki bu məhsul yenə sənə kimdir yar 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 hey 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 Yeah.
Sabir Hüseynov ifasını təqdim etdi. Söz Münsiflər Heyəti üzvlərindir. Mələk xanım, buyurun. 8 bal. Təşəkkür edirik. Teyyum müəllim, buyurun. Mən bir kəlmə demək istəyirəm Sabirdən. Əvvələn onu deyim ki, yəni ən populyar təsniflərdən biridir. Mənim də ən çox sevdiyim rast təsnifindəndir. Yəni mayəsi, şikəstəyi farsa dəydin, əraqa dəydin. Çox gözəldir. Mən deyim ki, o xarakter ki var rastda, rast muğamı xarakterini onu çox gözəl verdi. Mənim çox xoşuma gəldi. Təbrik edirəm. 8. Təşəkkür edirik. Nəzəkət xanım, buyurun. 8 bal təqdim etdi. Sərdar müəllim, buyurun. Sabirin ifasını dinlədik. Hər şey sanki normaldır. Sözləri də tələffüzünə aydın deyir. Muğamı da düz oxudu, təsnifi də. Ancaq ruhu yox idi. Nə onun öz ruhu birisi. Özündə bir ruhunu güldürdü. Nə də bizim bir ruhumuzu oynatdı yerindən. Hələ-hələ bil ki, sinifdə oxuyur. Hə, hər şey gözəldir. Amca bu ifa sinif üçün. Hə, yoldaşlarımın arasında oxuyarsan gözəldir. Ancaq səhnədə, tamaşaçıların qarşısında nəsə bir gerek canlanma olaydı. İçində də bir canlanma olaydı. Bizi də bir canlandırıydın. Ona görə o hissi, o keyfiyyəti səndən ala bilmədim. Mən ona görə səni oyadmaq üçün 7 qoyuram, gələcəkdə bunu nəzərə al. Təşəkkür edirik Sərdar müəllim. Fərqana xanım, buyurun. Sabir, Sərdar müəllim çox düzgün buyurdu. Özgüvən yaxşı bir şeydir. Özgüvən o özündən razı olmaq demək deyil, özünə inam deməkdir. Sən əyləşəndə doğrudan da özgüvənli göstərdin, əyləşdin, amma doğrudan da o xarakteri rastın xarakterini mənə görə yaxşı oxumadın. Muğamı oxudun, keçdin təsnifə. Muğamla təsnifin arasında heç bir fərq olmadı. Yəni, heç bir emosiya dəyişikliyi olmadı, heç bir titrəyiş olmadı. Həm də xanəndə aparıcı qüvvə deməkdir. Sən sanki başı aşağı salıb öz dünyanda oxuyursan. Amma sənin ətrafında görünə qədər musiqiçi var. Sən onlara da bir işarənlə bildirməlisən. Arif Babayev kimi böyük bir şəxsiyyət səni dinləyir, sənə qiymət verir. Bunun üçün bir içində bir təlaş olmalıdır. Bu qədər insanlar səni izləyir və bütün demək olar ki, dünyadan bizi izləyirlər, sizin izləyirlər. Bunun üçün bir tərpəyiş, bir yəni mən varam, mən oxuyuram və mənə qiymət qoyacaqsınız. İçində bir onu göstərmək lazımdır. Ona görə mən də 7 balla qiymətləndirəcəm. Təşəkkür edirik. 7 bal təqdim etdi Fərqana xanım. Səkinə xanım, buyurun. Deyilən fikirlərlə mən də razıyam. Amma istəyirəm ki, öz bir-iki fikirlərimi deyəm. Deməli, mayı oxudun uşaq Hüseyni. Hüseyni də boğazlar elədi, ne xırdalıqlar. O biraz klasik üslubdan uzaqdır. Yəni, onun necə deyilər, klasik bir yol var ki, orada Hüseynidən sonra o olmalıdır. Biraz dəyişdirdin. Bir də təsnifi mən düşünürəm ki, bir başqa bir təsnif oxusaydım, daha yaxşı olardı. Nə üçün? Belə deyək də, o təsnif gündəlik bizim musiqi məktəblərində, musiqi ocaqlarında çox oxunan bir təsnifdir və hər zaman işlədiyimizdə. Yəni, müsabiqədə biraz daha fərqli, daha mən burada nəsə eləyim ki, tamaşaçıları öz ifamla cəlb eləyim. Yəni, sonraki həftələrdə inşallah bunu nəzərə al. Yəni, repertuar seçimini. Mən də 7 veririm. Təşəkkür edirik. 7 balla qiymətləndirdi Səkinə xanım. Arif müəllim, buyurun. Abi, çox gözəl bir mahnı idi. Gözəl belə bir təsnif idi. Bu, rastın şöbələrini həyat eləyir. Yaxşı bir təsnif idi. Salon oxudu, rastın mayasını oxudu, gəldi. Ayaq elədi, çox yaxşı. Amma o səs gücünü bir göstərmədi ki, mənim filan qədər səsim var. Səsin var axı sənin. Niyə göstərmədim bunu? Mən sənə 9 bal verəcəyəm, mən baxıram ki, onu göstərmədiyinə görə səsini. Sənə ancaq 8. 8 bal. Təşəkkür edirik. Mənsum müəllim, buyurun. 8 bal. Təşəkkür edirik. İlqar müəllim, buyurun. Mən bir məsələ...
Mən bir məsələni qeyd edeyim ki, qəzəl yaxşı qəzəldir, yəni musiqinin həzin ruhuna, həlim ruhuna uyğun bir qəzəldir. Amma məncə rast qəzəli deyil, daha yumuşaq şöbələrin qəzəlidir. Bir də bir məqamı xüsusən, yəni bu tək sənə aid deyil ümumiyyətlə, gələcək üçün gənclərin hamısına müraciət edirəm. Orada bir beyt var idi, Tarabax naləsi bülbül kimi gülzarı tutub, gül fərağında o da halı pərişan kimidir. Yəni, adam bir toyda, şənlikdə filan da özündən ora bir söz artıra bilər, buna bir qüsur tutmaq olmaz, indi şənlik üçün. Amma indi bura rəsmi bir konsertdir, xalq baxır. Yəni, sən ora kamançanı niyə ora əlavə elədin, tara bax, kamançaya bax, nəsə belə şey, eləməyin belə şeylər. Yenə deyirəm, öz aramızda, tədbirdə, xeyir işlərdə filan da olar. Amma rəsmi konsertlərdə qəzəlin bəhrini pozmayın, özünüzdən ora sözlər artırmayın. Yəni, o şirinliklərə belə yerlərdə məncə ehtiyac yoxdur. Amma ifadəki o tələffüsündə bir problem yox idi, tələffüsün dəqiq səlis idi, bir dənə o qüsuru var idi, ona görə mən də sən qiymətli salmıram. Amma o məsələ ilə tam razıyam ki, ifadə biraz ruh çatışmazlığı var idi. 8 bal təqdim etdi İlqar müəllim, ümumilikdə Sabir Hüseynov Münsiflər Heyəti üzvləri tərəfindən bugünkü ifasına görə 69 balla qiymətləndirildi. Sizi gözləmə otağına yola salırıq, uğurlar arzulayırıq. Bəli, dünyanın dörd bir yanında yayımlanan Azərbaycan televiziyası vasitəsilə canlı olaraq yayımlanan 8-ci Muham televiziya müsabiqəsi canlı efirdə öz işini davam etdirir. Növbəti iddiaçımız kimdir? Bizimlə bərabər bütün Muham sevərlər bunu gözləyir. Biz vaxt itirmədən gözləmə otağına bağlanırıq. Günay Mütəllimovadır. Natavan növbəti iddiaçı gənc xanəndə. Nə oxuyacaq? Gəlin elə özündən soruşaq. Günay, axşamınız xeyir, buyurun. Hər vaxtınız xeyir. Mən də salamlayıram bütün televiziya tamaşaçılarımızı və müsiflər heyətimizi. Bugün ifa eləyəcəyim təsnif Gecələr yuxusuz qoymsan məni dilkeş təsnifi. Uğurlar arzulayırıq Günay sizə. Buyurun səhnəyə. Sen meyan
Çekmişsen canan cefasın, görmüşsen icran gemi. Ay aman, ay aman, ay ay canım ey. Çekmişsen canan cefasın. Görmüşsen icran gemi, şükrillah halıma ey gül, haberdar olursan şövgül elinden olun. Şövgül elinden olun ey Hosrov şirin zaban. Seyyid Şirin Sxentek, sahibi beşer olsan, eman eman. Əlimovanın ifasını eşitdik. Müslər heyəti üzvlərinin fikirləri və qiymətləri əlbəttə ki, ən vacib olanıdır. Sərdar müəllim, buyurun. Günay ifaya başlayanda istər-istəməz məndə bir belə təəssürat oyandı ki, onun səsi bugün elə bir xəstələ, biraz boğuq gəldi səsi mənə. Ya fikirləşdim, bəlkə mikrofona görədir, ya necə... Ona görə səsi sanki tam o açılmır, o cingiltilik səsdə yoxdur. İndi olur ki,
ifaçılar müsabike zamanı herden özleri soyuğa verirler. Ancak ki ifanın özünde de muğam okudun. O dilkeş muğamı kızların sevdiği muğamdır. Şahnazın üstünde ancak balaca bir sen dilkeş şöbesini okuyorsan ama bu şahnazın o biri şöbelerine de bir keçmek olar herden sesini imkanların göstermeyden ötürü. Yani bu yaratıcılıktır. Bu vacip değil ama yaratıcılıktır. Bunu dinleyen de dinleyiciye daha hoş gelir. İkinci sonra tesnifin özünü okuyanda biz bilirik bu tesnifin görün nece güzel ifaçılar vardı. İster istemez bir kulağımızla sen ne işidirik. Başka o biri kulağımızda sanki Rubaba Hanım eşidirik, Zeynep Hanım'a eşidirik. Onlar nece şuh oynuyordu, okuyordular. Her cümlenin sonunda bir bezek verirdiler, belizmler artırırdılar, şiriniler edirdiler. Sen çok sade edirsen. Biz yaratıcılık sözü harda kaldı, özde müsabık edesen. Sana yaratıcılığımı göstermeye lazımdı ki o adilikten bir kadar farklı olsun. Adi okumağa evde de okumak olar böyle de. Ancak müsabık ede, ben sizden hemşe gözleyirim ki siz bizi neyinense bir balaca sevindiresiz, heyretlendiresiz. Ona göre alabilmedim o sevinci senden. Yetti kıymetlendiririm. Teşekkür ederim Serdar Müellim. Melek Hanım buyurun. Yetti bal. Teşekkür ederim Teyyub Müellim buyurun. Yetti bal. Nezaket Hanım buyurun. Günay iki dəfə oxuyur, ikinci dəfədir. Yani özün görsədə bilmir. Serdar Müellim dedi ki, zil registerdə görsədə bilmir. Yəni, Ərakda da keçən dəfə oxuyanda da Günay, sən özünü görsədə bilmədin. Elə bir boğunuqdur. Bəmdə də oxuyanda səsin boğunuq gəlir, zildə də. Elə bir, belə, 6. 6 bal. Təşəkkür edirik. Fərqana xanım, buyurun. 7 bal. Təşəkkür edirik. Mənsum müəllim, buyurun. 7 bal. Səkinə xanım. 8 bal təqdim etdi. Arif müəllim 7 bal və İlqar müəllim 7 bal təqdim etdi. Ümumilikdə Günay Mütəllimova bugünkü ifasına görə Müslər Heyəti üzvləri tərəfindən 63 balla qiymətləndirildi. Sizi gözləmə otağına yola salırıq, uğurlar arzulayırıq. Əziz muğamsevərlər, hörmətli televiziya tamaşaçıları, müsabiqəmiz davam edir və getdikcə həyəcan, eyni zamanda gənclər iddiaçılar arasında rəqabət də artmaqdadır. Gözləmə otağına bağlanıb növbəti iddiaçının kim olduğunu öyrənəcəyik. Bəli, Natavan, qeyd elədiyiniz o həyəcan və rəqabət də artıq ballar verildikcə burada da hiss olunurdu. Növbəti iddiaçını təqdim edək. Vüqar Əbilovdur. Vüqar, axşamınız xeyir. Nə oxuyacaqsınız? Nə ifadə edəcəksiniz? Axşamınız xeyir olsun. Mən də hər birinizi salamlayıram. Ekran qarşısında bizi izləyən televiziya tamaşaçılarımızı və zalda oturan tamaşaçılarımızı müsiflə heyətimizlə birgə bu günləri şur təsnif oxuyacağım. Uğurlar arz oluruq. Vüqar, buyurun səhnəyə. Thank you.
Sen tacı Hubiler cümle senin dergahının mehtacı Bağ bu gülseyn kaşın leylet lüsra zülfü Qaldı qövsəyn qaşın leylətül üsrə o zülfün Tutmusam mərtəbəyi hüsnü dəsəm meyramcı Ay əmm, ay əmm, ay əmm, Mezdar hacı men kazni can edale bağımızı müşan bu ahatmağı kime reddi sene kıyacı gece gündüz seni köyünde sızıldar sabi Neylesin qovma, qapından kəsilib illacıyım Neylesin qovma, qapından kəsilib illacıyım Aman, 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 aman Ay, aman, aman, aman Yarım, aman, aman, aman Azərbaycan elindən sən gözəl Azərbaycan elindən sən gözəl Şanələr Thank you.
İfasını eşittik. Teşekkür ederiz. Tamaşaçılar alkışlarıyla kıymetlendirip aynı zamanda destek oldular. Görürsen Münsifler Heyeti üzvləri ne diyecekler Vüqarın ifasına? İlqar müəllim, buyurun. Sizə eşidəyik. Çok sağ ol Vüqar. Bizim o klasik Bakı xanəndələrinin qoxusunu verdin bizə. Usta oxumağın, peşəkarlığın qaydasında da indi xırdalıqlarını sənətkarlarımız, xalq artistlərimiz deyəcəklər. Mən bir məsələni şeirlə bağlı qeyd edeyim. O məşhur beytdir o, Qabı Qövseyni qaşın Leylətül Əsrazülfün, tapmısan mərtəbəyi hüsnü desən meyracı. Yəni, gözəlin saçlarının uzun olmağını ən uzun gecəyə bənzədir və qaşlarını da Qabı Qövseynində məşhur meyrac əhvalatı ki var Peyğəmbər Allaha. O nə qədər yaxınlıq olub, Qabı Qövseyni çox qədər. Amma orada İsra demədə, İsra deyil, Leylətül Əsradır, Leylətül Əsra zülfün. Hətta vurğunu da çalış Leylətin üstünə qoy, Leylətül Əsra, yəni gücü ona qoy. Yəni, sən tələffüzdə ustasan, o şeyləri yaxşı bacarırsan, amma qalan elə bir problem yox idi, mən çox bəyəndim, çox xoşuma gəldi. 8 bal, təşəkkür edirik İlqar müəllim. Arif müəllim, buyurun. Qar, maşallah, gözüm qabanı elə bir köhnə qədimi bir xanəndə oturub. Çox yaracılığınla oxudun. Sağ ol, amma bir, belə bir cəsarətin var, şəsin də var, bir göstərmişsən onu. Yaxşı oxudun, sağ ol. Mən də sənə 8 verirəm. 8 bal, təşəkkür edirik. Səkinə xanım, buyurun. Görünən kəndə nə bələdçi, yəni göz qabağındadır, gözəl ifa elədi və biraz öncə dediyim fikir idi ki, bəli, bu müsabiqədə elə bir təsniflər, elə bir muğamlar, elə bir ifalar olmalıdır ki, fərqli olsun. Vüqar da onu elədi, yəni çox gözəl oxunmaya. Mən deyərdim ki, yəqin ki, bizim muğamsevərlər bilir 2005-ci ildən bu yana bəlkə bir iki dəfə bu təsnif oxunub ya oxunmayıb. Yəni, elə bu təsnifin özünə
9 bal düşür. Teşekkür ederim Səkinə xanım. Mənsum müəllim, buyurun. Vüqar ifaya başlayanda iki xanəndəni mən nəfəsini istədim onda. Mərhum ustad sənətkarlarımız Tələt Qasımov və Axan Abdullayev. Allah hər ikisini mühüm şad eləsin. Vüqar hazırlıqlı xanəndədir. Həqiqətən Səkinə xanım da qeyd elədi. O təsnif çox çətin təsnifdir. Birinci ona görə ki, o şurun bütün şöbələrin əksilətdirir. Və elə şurun mayesində həm tələffüzü, həm sözlərin vurğusu. Əlbəttə amma çalışsa daha da yaxşı oxuyar. Mən Vüqara inanıram, çünki Vüqarda o potensial var. Vüqarı mən daha da yaxşı oxuyacağına əminəm. Bugün mən də ona həvəsləndirmək üçün 9 verəcəm. Təşəkkür edirik, Məsum müəllim. Fərqanə xanım, buyurun. Vüqarın içindəki o sevinç hissi ki, o harda çıxış edir və necə bu olduğu yeri öz içindəki sevinclə bildirir ən azından. Bəzi uşaqlarımız var, laqeytlik hiss olunur onlarda. Ancaq Vüqarın içindəki o qürur hissi bilinir və o da onun oxumasına yansıyır. Ancaq Vüqarın səsi bas olduğuna görə mikrofona çox yaxın gəldi və səsin daha da bas oldu. Bunu gələn dəfələr nəzərə alarsam. Bir də istəyərdim ki, o təsnifin hansısa bir yerində bir oktava yuxarıdan onu göstərəsən. Yəni, həm tamaşaçıları tərpətmək lazımdır, onları həvəsləndirmək lazımdır ki, alqışları qazanasan. Bunlardan inşallah istifadə elə, mən də uğurlar arzulayıram. 8 bal. 8 bal. Təşəkkür edirik. Sərdar müəllim, buyurun. Vüqarın ifasını məmnuniyyətlə dinlədim. Çünki doğrudan da muğamın ətri gəldi. Muğamın abi havası gəldi. Özü də bir şey yaxşıdır ki, Vüqar heç vaxt asan yola getmir, rahatlıq axtarmır ifada. Hələ şur özü də heç vaxt rahat muğam olmayıb. Oxuduğu təsnif də rəhmətli Hacı Baba Hüseynovun təsnifi çətin təsniflərdən biridir. Bəlkə ona görə az-az ifa olunur. Yəni, bizim görkəmli xanəndəmiz Arif müəllimin gözəl bir sözü var ki, salavat gücə bağlıdır və doğrudan da Vüqarın muğam ifaçılıq imkanları böyüdür və onları da göstərir. Və mən məmnunluqla dinlədim və elə bir qüsuru da axtarmaq istəmirəm, çünki muğamın ifasını eşitdim, muğam eşitdim. 9. Təşəkkür edirik Sərdar müəllim. Mələk xanım, buyurun. Təbrik edirəm səni, Vüqar. Keçən dəfə də çox gözəl bir ifa göstərmişdin. Bugün də eyni ilə. Və səndən hələ qarşıda çox gözəl ifalar gözləyirik. Bundan da uğurlu ifalar. 9 balına qiymətləndirir. Təşəkkür edirik. Teyyib müəllim, buyurun. Vüqar haqqında mən də iki kəlmə demək istəyirəm. O söz var idi, desəm öldürərlər, deməsəm ölləm, o prinsipinə. Vüqar cəsarətlə deyirəm ki, bu deməli hələ seçimlərdə mən gördüm ki, bu yarışmanın deyək ki, məsələn, 3 ifaçısından mənə görə deyirəm, amma mənim fikrim belədir. Favoritindəndir, nəyə görə? Çünki Vüqar usta oxuyandı artıq. Cəsarətlə bunu ona görə deyirəm. Yəni, bugün bax, şurun mayəsini eşitdik. Şurun mayəsində nə lazımsa hamısını elədi. Maşallah, orada xırda göşələr var, axırda onları da elədi. Allah saxlasın sən, Vüqar. Deməli, sonra qəzəl seçimi. Mirzə Ələkbər Sabirin ən gözəl qəzəllərindən biridir. Xosrovu, Hüsnün Əzizim, sənimişsən tacı. Xubilər cümlə sənin dərgahın möhtacı. Qəzəl seçimi, qəzələ münasibət, qəzələn sözlərinə vurğular, hər şey çox gözəl idi. Təsnif də yerində idi, təsnifin də şöbədən şöbəyə inkişafı var idi və axırda da o bir oktava yuxarıdakı səsini göstərdi və göstərdi ki, baxmayaraq, mən şurun mayəsini oxudum, amma mənim səsim var, mən oranı da oxuya bilirəm. Halal olsun sənə, bugün mən də sənə 9 verirəm. Uğurların və səndən bundan da artıq bundan da gözəl ifalar gözləyirəm və olacaq da inanıram. Təşəkkür edirik. Nəzakət xanım, buyurun. Vüqar deyildiyi kimi usta oxuyur. Oxumaq budur.
bilirsiniz. Allah canınız sağ eləsin, uğurlarım bol olsun. Ne deyim sənə? Təbrik eləyirəm. Mən də sənə 9 bal verirəm. 9 bal. Təşəkkür edirik. Ümumilikdə Vüqar Əbilov bugünkü ifasına görə Münsiflər Heyəti üzvləri tərəfindən 78 balla qiymətləndirildi. Sizi gözləmə otağına yola salırıq. Hörmətli müğamsevərlər, əziz televiziya tamaşaçıları, müsabiqəmiz canlı efirdə öz işini davam etdirir. Növbəti iddiaçını səhnəyə dəvət etmək üçün biz yenə də gözləmə otağına bağlanırıq. Mümtaz, söz sizdə. Çox sağ olun, Natavan. Növbəti gənc iddiaçı Rəvanə Vəliyevadır. Amma nə oxuyacağını soruşmazdan əvvəl bir maraqlı faktı sizin nəzərinizə çatdırmaq istərdim. Rəvanə bir qədər əvvəl mənə dedi ki, o 10 yaşına qədər danışmağı bacarmayıb. Yalnız həkim müdaxiləsindən sonra, cərrahi əməliyyatdan sonra, 10 yaşından sonra artıq yavaş-yavaş danışmağa başlayıb. İndi isə artıq oxuyur və bizim dəyərli Münsiflər Heyəti tərəfindən muğam müsabiqəsinin final mərhələsinə seçilib. Bugün isə artıq ikinci ifasını təqdim edəcək müsabiqədə. Rəvan, axşamınız xeyir. Nə oxuyacaqsınız? Axşamınız xeyir olsun. Mən də dəyərli Münsiflər Heyətimizi və müğənsevər tamaşaçılarımızı salamlayıram. İnşallah qatar təsifi ifa edəcəm. Uğurlar arzulayırıq. Buyurun səhnəyə.
Evan'ın ifasını işittik. Müslüler heyeti üzerlerine söz veririk. Teyyub Məlim, buyurun. Revan'ı bugün çok güzel okudu. Çok güzel bir demeli hem Qatar təsini ve hem Qatar muğamını güzel ifa elədi. Mənim çok hoşuma geldi. Xırdalıqları yerindeydi, Zəngüləsi yerindeydi. Mahnını da duydu. Çok güzel ifa elədi. Yani sesi de işledi. Bayaq orada qeyd elədilər 10 yaşına qədər. Əgər sən 10 yaşına qədər danışmamısansa, bundan sonra danışmısa və gözəl də danışırsan, gözəl də çatdırırsan sözləri və oxumağındakı yerindədir. Maşallah. 9 bal. Təşəkkür edirik. Deyib Məlim, Mələk xanım, buyurun. Rəvanə, sən səhnəyə çox yaraşırsan. Səsin gözəl. Özün də çox əhvalla belə, yəni səndən o əhvalı almaq olur. Sadece biraz tələskən oxuyursan. Yani tələsirsən, tələsirsən. Biraz o tələskənliyi lazım deyil. Və bir də zəngülələrin, zəngülələrdə də bax tələstin zildə. Qatarda zəngülələr eləyəndə. Çünki o zəngülələrin düzülüşü pozulur onda. Bildin? Ona da fikir ver. Qeyməti salmaq istəmirəm. Çalış ki, çünki səndən bundan gözəl ifalar biz gözləyirik. Yaxşı? 9. Təşəkkür edirik. Sərdar müəllim, buyurun. 8 bal. Təşəkkür edirik. Fərqana xanım, buyurun. Bəli, Rəvanənin səsi bugün biraz nasaz olsa da, amma onun səsi var. Mən bircə bu iştirakçılardan, yəni müsabiqə iştirakçılarından onu demək istəyirəm ki, bu zalda əyləşən sizin həyəcanınızı çəkən, sizin yaxınlarınız var, sevdikləriniz var, müəllimləriniz var ki, sizin üzərinizdə çox zəhməti var. Onlar sizdən ötürü çox əziyyət çəkirlər və aşağı qiymətlərdə çox narahat olurlar. Ona görə də çalışın, həm özünüzə görə, həm sizi sevənlərə görə, həm müəllimlərinizə görə daha da yaxşı çıxışlar göstərin. 8 bal. Təşəkkür edirik. Nəzakət xanım, buyurun. Rəvanı yaxşı ifaçıdır. Bir balaca bir iki yerdə qüsurlarım vardı Rəvanə. O da həyəcandan irəli gəlir. Bu günlərə 8 verəcəm sənə. 8 bal. Təşəkkür edirik. Səkinə xanım, buyurun. Ümumiyyətlə, mən fikrimdir ki, biraz bizim xanım ifaçılarımız eyni muğam oxumaqdan biraz uzaqlaşsınlar. Nə mənada səslər var. Qatar şahnası, Qatar şahnası. Yəni qızlar səhnəyə çıxan kimi elə bil ki, bu iki muğamdan başqa muğam yoxdur. Bir də çalış o zillərdə o qədər belə qışqırığa yol verdin ki, səsin də xırıldadı, səsin yoruldu. Ona görə imkan vermə. Yəni, onu rahat, nəfəs ala-ala. Nəfəsləri düzgün al ki, o səs yorulub, yəni xırıltılı səslər meydana çıxmasın. Bir də istəyirəm gələcək həftələrdə inşallah repertuar seçiminə fikir verim. Mən də bugün qiymətimi salmıram. 8 bal. Təşəkkür edirik. Mənsum müəllim, buyurun. 8 bal. Arif müəllim, buyurun. Sizə işidək. Əvvələ, doğru deyir Səkinə xanım. Bu zillərdə biraz gümüşa oxuyunu. Nə qədər belə çətinin olsun, onda səs də dolaşa bilər. Amma səsinin gücü var, maşallah. Oxuyursan, mən sənin qiymətini kəsmirəm, mən də sənə 8 bal. Təşəkkür edirik. İlqar müəllim 8 bal təqdim etdi. Ümumilikdə Rəvanə Vəliyeva
Bugünkü ifasına göre monitorlara dikkat edek. Neçə balla qiymətləndirilib biləcək? 74 balla qiymətləndirildiniz. Sizi gözləmə otağına yola salırıq. Uğurlar arzulayırıq. Və əlbəttə ki, gözləmə otağına bağlanacağıq. Vaxt itirmədən növbəti iddiaçının kimliyini bizə həmkarım Mümtaz təqdim edəcək. Bəli, Natavan, çox sağ olun, çox təşəkkür edirik. Təbrizdən müsabiqəmizə qatılan Pedram Rəncbər yanımızdadır. Pedram, axşamınız xeyir olsun. Nə ifa edəcəksiniz, Pedram? Sizin də axşamınız xeyir. Salamlayıram əziz ustadlarımızı, əziz münsif heyətin və əziz baxanlara, görənlərə. Bugün bəstənigər təsnifi oxuyacağam və bəstənigərdə oxuyan qəzəllər də böyük şairimiz Həkim Seyid Əbülqasım Nəbatının qəzəlləri olacaqdır. Uğurlar arzulayırıq, Pedram. Buyurun səhnəyə alqışlarına. Thank you.
məqlamla həmin şükrü sənə eylə ki məcnunun məqamatı yığın sənə ruzi edib mola ya ifasına münsiflər heyəti üzvlərinin fikirlərini və qiymətlərini eşidəcəyik. Fərqanə xanım, buyurun. Rəncbər çətin qəzəl seçib, Nəbatinin qəzəli. Səhər meyxanə ətrafın gəzirdim məst-i bipərva ki, gördüm onda nagah bir əcaib surət-i ziba. Yəni, bu qəzəl özü də çətindir, bəstənikar şöbəsi də çətindir. Çünki o səsi özündə xanəndədən tutub saxlamağı, yəni tələb edir. Belə deyək də, bir fikir yayınlığından bu səsdən çıxsa
hemen orada bir qəza baş verəcək və elə də oldu. Yəni Rəncbərdə belə deyək, səsin ilk dəfə ilk oxunuşunda tutdu səsi. Sonra isə fikri dağındı və bəstənigarı belə deyək, yaxşı mənada tərimar elədi. Mahnıda şuxluq tələb olunur. Ümumiyyətlə musiqidə terminlər var. Forte deyə, piano, crescendo, legato, staccato və s. Heç birindən burada istifadə olunmadı. Yəni istəyərdim daha usta, yəni deyək ki, Rəncbər böyüyəcək, usta olacaq. Artıq Rəncbər böyüyüb. Bu ustalıq göstərməlidir. Vaxt yoxdur. Aysuna da öz gözəl ustalıqla ifasına görə təşəkkür edirəm və alqış rica edirəm. Sağ olun. Və sən qonaqsan, xalı balı kəsmirəm. 8 bal. Təşəkkür edirik. Sərdar müəllim, buyurun. Bedram Rəncbər bizim usta oxuyanlardan biridir. Yəni, müsabiqədə iştirak edən ifaçılar arasında yaşı da yetkindir və təcrübəsi də var. Amma bugün də muğamı oxuyanda bütün qəlbi ilə oxudu və muğamın özünü bizə hiss etdirdi. Ona görə mən onun ifasından razıyam və 9 bal göstərdim. Təşəkkür edirik. Mələk xanım, buyurun. Pedram, sən bəstənigarı ürəklə oxudun, yaxşı oxudun. Sadəcə bugün sənin səsində narahatçılıq var idi və səsin qaçırdı, həm də qulaq asmaq istəmirdin. Biraz onlara fikir ver, çünki keçən həftədə ifan uğurlu olmadı. İndi bu həftədə belə, amma yenə qiymətini kəsmək istəmirəm sən, 8 balla qiymətləndirirəm. Təşəkkür edirik, Teyyub müəllim, buyurun. 8 bal, Nəzakət xanım 8 balla qiymətləndirdi. Mənsum müəllim, buyurun. Allah Sabir Mirzəyə rəhmət eləsin. Bizim ustad, mərhum sənətkarımıza sizi Çahargah muğamının ən mahir ifasılarından biriydi və bəstənigarı da xüsus şövqlə oxuyurdu. Həqiqətən bəstənigar çox çətin bir şöbədir, amma çox sevimli bir şöbədir əlbəttə ki. Pedram keçən dəfəkindən yaxşı oxudu. Təbii ki, qüsurları vardı əlbəttə ki. Yenə deyirəm, mən onu təkrarlamaq istəmirəm ki, Pedram artıq indi uyğunlaşır gəlib buradakı ifasılara. Mən düşünürəm ki, Pedram yaxşı oxuyacaq. Mən onu həvəsləndirmək üçün 9 verəcəm ona. Təşəkkür edirik, Məsum müəllim. Səkinə xanım, buyurun. Əsas məsələ odur ki, Azərbaycan klasik muğam ifaçılığı məktəbi var və onun ənənələri var. Xoşuma gələn cəhət odur ki, sən bu yolla gedirsən. Bu vacib şərtlərdən biridir ki, sən çalışırsan ki, düzgün muğamlarımızı ifa eləyəsən. Amma bir dənə məsələ, istəyirsən ki, tutaq ki, indi oxuduğun bəstənigarda hansısa bir xanəndən, məsələn, xırdalığını boğazına eləyirsən. Əgər o səndə heç olmasa, o xanəndənin oxuduğunun yarısı qədər alınmırsa, onu eləmə. Özün ol. Özün qəlbindən, ruhundan nə gəlirsə onu elə. Yəni bu mənim sənə məsləhətimdir. 8 bal. Təşəkkür edirik. Arif müəllim, buyurun. Edirəm. Sənin bağlığına mən nə qədər eləm? Deyə bilmem. Edirəm də. Bəli. Edirəm, sağ ol. Yad nəfəsləri eləmir öz aramızdır. Valla, yaxşıdır. Amma zəngülələrini də qoru. O yuxurlara şoş eləmə yuxarılarda. Səsin dolaşa bilər. Mən kəsməyəcəm sənin qiymətini. Keçən səfərdə sənə 9 vermişəm. Bu səfərdə sənə 9 verəcəm. 9 bal. Təşəkkür edirik Arif müəllim. İlqar müəllim, buyurun. Uşaq o qədər tənqid elədi ki, mən bir dənə əhvalı dəyişmək üçün qəzəldə bir məqama toxunmaq istəyirəm. O, ikinci beytdədir, səhv eləmirəmizə, deyir ki, müsəlsəl zülfü çiynində, mürəssa tövqü boynunda, firəngi ətləs əynində, başında məcəri həmrə. Yəni, o meyxanədən çıxarkən gördüyü gözəli indi
şərti gözəl mi adlandıraq, yoxsa real gözəl mi adlandıraq, o nabatının öz işidir. Təsvir eləyərkən deyir ki, saçları, burulmuş saçları, yəni silsilə saçları başında idi, boynunda tövqi, sonra üzündə qırmızı rəngdə məcəri və əynində də frəngi ətlas. Yəni burdan belə çıxır ki, nabatının sevgilisi hələ dövrdə fransız qidəblə geyinirmiş də, frəngi ətlas geyinirmiş, fransız paltarı geyinirmiş və onun doğrudan da çox gözəl oturub ora. O frəngi ətlas əynində və təsvirlərdə də o maraqlı gəlib. Amma təbii ki, bu bir zarafat deyil, Nabati təkkiyə şairlərindəndir, hal şairlərindəndir və onun bütün yazdıqlarında rimuzatdır, rəmzdir hamısı. Təbii ki, söhbət irfandan gedir. Amma ifanda da mən həmin o Nabatinin ruhunu hiss elədim. Qüsurların kifayət qədər idi, onu qeyd elədilər. Amma şeirlə muğam arasında çox gözəl bir rabitə yarada bildim. Bu mənim xoşuma gəldi. Ona görə gəl mən də sənə 9 verim də. 9 bal Ürbər müəllim, təşəkkür edirik. Ümumilikdə Pedram Rəncibər bugünkü ifasına görə Münsiflər Heyəti üzvləri tərəfindən 76 balla qiymətləndirildi. Sizi gözləmə otağına yola salırıq, uğurlar arzulayırıq. Və hörmətli tamaşaçılar, əziz televiziya tamaşaçıları, müsabiqəmiz davam edir. Növbəti iddiaçımız kimdir sualı ilə yenə də gözləmə otağına bağlanırıq. Balları görüb səhnəyə tələsən, səhnə üçün səbirsizlənən Aydan Süleymanzadədir növbəti iddiaçı Natavan. Nə ifa edəcək? Aydan özündən soruşaq. Aydan, axşamınız xeyir. Axşamınız xeyir olsun. Dəyərli müsiflərimizi və bütün tamaşaçılarımızı salamlayıram. Mahur təsvi ifa edəcəm. Uğurlar Aydan sizə. Buyurun səhnəyə. Thank you.
Aydan Süleymanzadə ifasını təqdim etdi. Müsiflər heyəti üzvlərinin fikirlərini eşidəcəyik. Nəzakət xanım, buyurun. Aydan, fikir verirsən, keçən dəfə çox zəif oxumuşdum, kızım. Amma görsən, müsiflərin dedikləri söz, iradları səni böyünlənə şövqə gətirdi. Gör, nə gözəl oxudun, kızım. Ona görə də sənə mən 9 verəcəm. Təbrik edirəm. 9 bal, təşəkkür edirik. Teyyub müəllim, buyurun. 9 bal, Mələk xanım, buyurun. Çox gözəl oxudun, amma zəngülərlərə mütləq fikir verginə, zəngülərləri düzətginə. 9 bal, 9. Təşəkkür edirik. Sərdar müəllim, buyurun. 8 bal, Fərqana xanım, buyurun. Mən 9 balı ona görə vermək istəyirəm ki, o, baxmayaraq ki, səsində biraz narahatçılıq oldu, onları bildirmədi. Axıra qədər, yəni, yaxşı vəziyyətdə getdi və alqışları qazandır. Ona görə 9 bal verəcək. Təşəkkür edirik. Arif müəllim, buyurun. 9 bal, təşəkkür edirik. Səkinə xanım, buyurun. 8 bal, Mənsum müəllim. 9 bal və İlqar müəllim 9 bal təqdim etdi. Hər birinizə təşəkkürümüzü bildiririk. Və ümumilikdə Aydan Süleymanzadə bugünkü ifasına görə Müsiflər Heyəti üzvləri tərəfindən neçə balla qiymətləndirilib? 79 balla. Təbrik edirik sizi, uğurlar arzulayırıq və sizi gözləmə otağına yola salırıq. Hörmətli müğamisəvərlər, əziz televiziya tamaşaçıları, müsabiqəmiz canlı efirdə öz işini davam etdirir. Növbəti iddiaçımızın yenə də kimliyini öyrənmək üçün biz gözləmə otağına bağlanırıq. Mümtaz, buyurun. Çox sağ olun, Natəvan. İsmail Talıbxanzadədir növbəti gənc iddiaçı. Yanımdadır İsmail, axşamınız xeyir. Nə ifa edəcəksiniz? Hansı təsnifi oxuyacaqsınız? Axşamınız xeyir olsun. Mən də salamlayıram müsiflər heyətimizi. İnşallah Sarın səsini oxuyacam bu axşam. Uğurlar arzulayırıq İsmail. Buyurun səhnəyə. Thank you.
ki məndən məhəbbətə cəfə Kimsə ki məndən məhəbbətə cəfə Onu məşhub yəcər məşərə ürgan aparır ifasını təqdim etdi. Məsum müəllim, buyurun. İsmail, çox çətin bir şöbə seçmişsən. Sarıyan çox çətindir. Və görünür, biraz səsində sənin narahatçılıq var. O hiss olunur. Gələk, biraz bir tanallığı aşağı, bir rahat yerdən biraz. Təcrübəsizlik var. Və, amma təsnifi yaxşı oxudun. Təsnif Ağakərim Nafisin təsnifidir. Mən efirdən salam göndərirəm. Allah can sağlığı versin. O, Xarı Bülbül Festivalında iki dəfə Ağdamda oxumuşdu və onunla da məşhurlaşmışdı. Həqiqətən də gözəl ifadələmişdi. Səsində biraz çalışdın çıxasan vəziyyətdən. Bilirsiniz, bax, bir şeyi bilin ki, siz gərgin olanda tamaşası da gərgin olur.
sizin gerginliğinizi getirir tamaşaçıya. Ona göre çalışın, biraz rahat olun ve narahatçılık varsa biraz değiş, tanarlığı değiş, biraz rahat yerden oku. Yaxşı mı? Mən sana, sen yaxşı ifa atsan, qiymətini kəsmək istəmirəm sənin. 8 verəcəm sənə. Təşəkkür edirik. Səkinə xanım, buyurun. 8 bal, təşəkkür edirik. Arif müəllim, buyurun. 8 bal. Nəzakət xanım, buyurun. 8 bal. Teyyub müəllim. 9 bal təqdim etdi. Mələk xanım, buyurun. 9 bal. Sərdar müəllim. 8 bal. Fərqanə xanım, buyurun. Mən İsmailin ifasına fikrimi bildirmək istəyirəm ki, Məsum müəllim həqiqətən də düz vurğuladı ki, çox zil notdan götürmüşsən. Mənim fikrimə görə sən təsniflə başlamalıydın. Təsnifin o belinə, telinə tirmə salıb ucuları nəfşan edəsən, bax o məqamda sarəncin bir gözəl yanğılı yerlərindən oxuyacaqdın və daha xoş gələcəkdi. Bəlkə də o zil notda olmağı da o qədər gözə çarpmayacaqdı. Amma səsin davam gətirdi. Ən azı çətinliyi də çəksən, səsin dayanmadı, səsin davam gətirdi. 8 bal, təşəkkür edirik. İlqar müəllim 8 bal təqdim etdi. Ümumilikdə İsmail Talıbxanzadə bugünkü ifasına görə müsiflər heyəti üzvləri tərəfindən 74 balla qiymətləndirildi. Sizi gözləmə otağına yola salırıq, uğurlar arzulayırıq. Hörmətli muğamsevərlər, əziz televiziya tamaşaçıları, müsabiqəmiz canlı efirdə öz işini davam etdirir. Növbəti iddiaçımız kimdir? Sualı ilə yenə də gözləmə otağına bağlanırıq. Aynur Süleymanzadə, Həsənxanovadır növbəti və deyərdim ki, sonuncu gənc xanəndə, xanım xanəndə yanımızdadır. Nə ifa edəcəksiniz, nə ifa edəcəksiniz, hansı təsnifi oxuyacaqsınız, buyurun. Axşamınız xeyir olsun. Mən də dəyərli müsiflər heyətini və bizi izləyən tamaşaçılarımızı salamlayıram. Bugünkü ifa edəcəyim təsnif Seyqah təsnifi olacaq. Uğurlar arzulayırıq. Buyurun səhnəyə. Your heart.
Kimi derhemdir beni, bazda dolan köyüm.
9 balla qiymətləndirdilər Aynurun bugünkü ifasını. Ümumilikdə bugünkü ifanıza görə 81 balla qiymətləndirildiniz. Təşəkkür edirik, hörmətli tamaşaçılar. Aynuru gözləmə otağına yola salırıq, uğurlar arzulayırıq. Və bugünkü gənc iddiaçılar, ifaçılar sırasında bir nəfər bugünə sonuncu ifasını təqdim edəcək. Gözləmə otağına bağlanırıq vaxt itirmədən. Bizə həmkarım Mümtaz təqdim edib, əlbəttə ki, səhnəyə yola salacaq. Mümtaz, buyurun, söz sizdə. Çox sağ olun, Natavan. Məftun Səfərlidir, sonuncu gənc xanəndəmiz bugünə olan. Məftun, axşamınız xeyir. Nə ifa edəcəksiniz, Məftun? Axşamınız xeyir olsun. Mən inşallah bugün Şərqin böyük xanəndəsi Arif Babayevin repertuarında və bəstəsi olan Dikeş Təsifin ifa eləyəcəm. Uğurlar arzulayırıq, buyurun.
Köşkse bu yaşkın narazı bir patar oldu. Köşkse bu yaşkın narazı bir patar oldu. Darman eladice ona döndü öten oldu. Beş gün oldu ya, beş gün oldu ya, yandırdı benim canım eyvah. Beş gün oldu yandırdı benim canım eyvah. Bu vakiyetten cümle can baka karandı. Ay aman aman ay aman ay aman ey azim gece. Yarın
ömür şesini. Aman aman özcesini. Meftun Seferi. Teşekkür ederiz. Ve Meftun Seferi'nin ifalarına müşkiler heyeti üzerinin kıymetlendirmesini göreceğiz. Mesum Evzi Ahmetov'umuza... Mənsum müəllim 8, Səkinə xanım 8, Arif müəllim 9, İlqar Fəhmi 8. Nəzakət xanım 9, Teyyum müəllim 9, Ələf xanım 9, Sərdar müəllim 8 və Fərqanə xanım 9. Zəhmət olmasa balları bir daha təqdim edək və saxlayın, qeydə alsınlar zəhmət olmasa. Arif müəllim siz də zəhmət olmasa 9 bal. Bəli. Təşəkkür edirik. Məftun Səfərlinin bugünkü ifasına görə münsiflər heyəti üzvləri tərəfindən 77 balla qiymətləndirildi. Uğurlar Məftun, buyurun. Sizi gözləmə otağına yola salırıq. Beləliklə, hörmətli Muğam həvəskarları, əziz televiziya tamaşaçıları, 8-ci Muğam televiziya müsabiqəsinin final mərhələsinin ikinci qrupuna daxil olan xanəndələr də öz ifalarını təqdim etdilər. Hörmətli tamaşaçılar, müsabiqənin qaydalarına görə hal-hazırda münsiflər heyəti üzvlərinin verdiyi balların hesablanması prosesi gedir və artıq müsabiqənin qaydalarına görə bugün bu həftənin ən az xal toplamış iştirakçısı müsabiqəmizi tərk edəcək. Rejissorumuz bildirdi ki, Natavan, deyəsən artıq nəticələr hazırdır. Biz balları yəqin ki, monitorda görəcəyik az yaşlı ifaçıların ballarını birinci növbədə. Abbas Mənsimov, 75 bal. Həzrət Əzizli, 72. Lətif Lətifli, 72. Aydan Əmzəyeva, 72. Sabir Ağayev, 72. İspəndiyar Dadaşov, 72. Fatimə Kərimova, 72. Məhəmməd Əlizadə, 72. Səlim Əliyar, 72. Ədilə Əliyeva, 69. Hörmətli tamaşaçılar, müsabiqənin şərtlərinə görə əslində, ən az xal toplamış iştirakçı müsabiqəni tərk etməlidir. Amma münsiflər heyəti üzvlərinin fərqli bir qərarı var və bu qərarı bizə açıqlamaq üçün İlqar bəllib sözü sizə verdik. Mən qısa şəkildə bildirim, çünki biz böyük qrupda elədik onu da, yəni bizim ənənəvi olaraq ilk həftədə güzəşdə gedib çıxarmırıq və az yaşlı iştirakçıların da bugün əslində ilk həftəsi tamam olur. O baxımdan bugün də ümumi qərarına çıxarmırıq. Amma gələn həftələrdən biz o az yaşlı qrupun özünü də iki yerə bölüb, hərəsi böyüklərin bir qrupu ilə yarışacaq və hər həftə o yarım qrupdan biri çıxacaq. Yəni bu baxımdan gəlib nizamlanıb qaydasına. Bugün az yaşlılar üçün bugün isə yəni güzəşdə getdik. İlk həftə olduğuna görə güzəşdə getdik. Təşəkkür edirik və ifaçılara uğurlar arzulayırıq. İndi isə gənc xanəndələrə verilən balları sizə təqdim edirik. Rejissorumuz balları monitora. Balların hesablanması hazırlanır artıq gedir. Ballar, bəli, yəqin ki, bir neçə dəqiqədən sonra, bəlkə də artıq bir neçə saniyədən sonra rejissorumuz balları monitorlara təqdim edəcək və biz səsləndirəcəyik həmin balları və biləcəyik ən çox bal toplayan gənc xanəndəmiz hansıdır, ən az bal toplayan xanəndəmiz hansıdır balları və artıq hazırdır. Hazırdır. Aynur Həsənxanova, 81 bal. Daşqın Kürçali, 79. Aydan Süleymanzadə, 79. Ülker Abdullayeva, 78. Vüqar Əbilov, 78. Məftun Səfəri, 77. Fuad Əzizzadə, 76. Pedram Rəncbər, 76. Vüsal Qasımov, 74. Rəvanə Vəliyeva, 74. İsmail Talıbxanzadə, 74. Əmrah Məmmədov, 72. Tahir Şəfiyev, 71. Günel Allahverdiyeva, 69. Sabir Hüseynov, 69. Nərgiz Cabbarova, 68. Səbinə Abbasova, 68. Günay Mütəllimova, 63 bal. Bu isə o deməkdir ki, hörmətli Muğam həvəskarları nəticələrə və əlbəttə ki, Muğam müsabiqəsinin qaydalarına görə Günay Mütəllimova yarışmamızı tərk etməlidir. Biz isə Günaya ruhdan düşməməyə arzulayırıq. Çünki əgər münsiflər heyətimiz tərəfindən 300 namizəd arasından Günay müsabiqəmizin final mərhələsinə seçilibsə, dolayısıyla o artıq qalibdir. Bəli, biz gənclərimizə uğurlar arzulayırıq. Və hörmətli
Hörmətli müğamsevərlər, Heydər Əliyev Fondunun Mədəniyyət Nazirliyinin Azərbaycan Televiziyasının birgə təşkilatçılığı ilə keçirilən 8-ci Muğam Televiziya müsabiqəsinin daha bir həftəsinin dinləmələri yekunlaşdı. Unutmuruq ki, yeni görüşümüz növbəti həftənin ikinci günü, yəni may ayının 24-də olacaq və biz növbəti qrupun ifalarını da eşidəcəyik. Diqqətiniz Azərbaycan Televiziyası və Mədəniyyət kanalında olsun. Gənc xanəndələrə uğurlar arzuluruq və may ayının 24-də görüşərik deyirik. Gecəni isə biz apardıq. Həmkarım Natəvan Osmanlı və Mümtaz Xəlilzadə. Sağ olun. Salamat qalın.